Gələn mövsüm Azərbaycan çempionatında yeni klub çıxış edəcək. Bu barədə AFF prezidenti Rövnəq Abdullayev məlumat verib. AFF başçısı bildirib ki, Ağsu klubu yeni mövsümdə 1-ci divizyonda mübarizəyə başlayacaq. Azərbaycan milli komandasının Dünya Çempionatı 2014-ün seçmə mərhələsi çərçivəsində Lüksemburq yığması ilə səfərdə keçirəcəyi oyunun stadionu müəyyənləşib. Belə ki, Lüksemburq-Azərbaycan qarşılaşması 2013-cü il mart ayının 22-sində Lüksemburq şəhərindəki Josep Bartel stadionunda keçiriləcək. Dünən 2012-ci ildə Ukrayna və Polşada təşkil olunacaq Avropa Çempionatının püşkətmə mərasimi keçirilib. Saat 21-də başlayan püşkətmə zamanı final mərhələsinə vəsiqə qazanmış 16 komanda 4 qruba bölünüb. Püşkətmə nəticəsində maraqlı cütlüklər ortaya çıxıb. A qrupunda ortabab komandalar yer alsa da, B qrupunu ölüm qrupu adlandırmaq olar. Burada Hollandiya yığması Danimarka, Almanya və Portuqaliya milliləri ilə bir qrupa düşüb. Futbolsevərlər C və D qrupunda da maraqlı görüşlərin şahidi olacaq. C qrupunda İspaniya, İtaliya, D qrupunda isə Fransa, İngiltərə oyunları böyük maraq doğurur. Avropa Çempionatı 2012-nin final mərhələsinin püşkətmə nəticəsində aşağıdakı qruplar formalaşıb. A qrupu Polşa, Yunanistan, Rusiya, Çexiya, B qrupu Hollandiya, Danimarka, Almanya, Portuqaliya, C qrupu İspaniya, İtaliya, İrlandiya, Xorvatiya və D qrupu Ukrayna, İsveç, Fransa, İngiltərə. Dünən Türkiyə Süper Ligasında 13-cü turun açılış oyununda Sivasspor və Trabzonspor komandaları üz-üzə gəlib. Möhtəşəm ikinci hissə səhnəsi yaşanan maçdan qalib çıxmayıb və qarşılaşma 2-2 hesabı ilə sona çatıb. Manchester United klubunun canlı əfsanəsi Ryan Giggs'in daha bir il futbol oynayacağı iddia olunur. 38 yaşlı futbolçu Manchester United'in təklifini qəbul edəcəyi təqdirdə bir mövsüm daha qırmızı şeytanlar üçün top qovacaq. Qeyd edək ki, Manchester təmsilçisinin heyətində 900-dən çox oyuna çıxan Giggs bu komandaya 19 dəfə çempionluq sevinci yaşayıb. Barcelona klubunun müdafiəçisi Gerard Piqué dekabrın 10-da Real Madrid komandası ilə keçiriləcəyi oyunda iştirak edə biləcək. Bu haqda qərarı İspanya Futbol Federasiyasının intizam komitəsi verib. Belə ki, La Liganın son turunda Rayo Vallecano ilə keçirilən oyunda bilərəkdən sarı vərəqə alaraq cəzalı vəziyyətə düşdüyü iddia edilən Piqué'nin bu hərəkəti öz təsdiqini tapmayıb. Belə olan təqdirdə 24 yaşlı futbolçu dekabrın 10-da keçiriləcək El Clasico'da komandasını kömək edə biləcək. Qeyd edək ki, Real Madrid-Barcelona oyunu dekabrın 10-da Bakı vaxtı ilə saat 1-də başlayacaq. Elman, təşəkkürümüzü bildiririk, minnətdarıq. Hörmətli nəzər verilişimiz hal-hazırda Natvan həbinin ifası davam etdirir. Stop mahnısı. Sonrasında biz maraqlı bir rubrika ilə davam edəcəyik. Daha güçlendir, daha güçlendir.
Bəli, Natvan Həbibi stop desə də biz davam edirik verişimizi. Gəlsərimi eşidirsiniz. Studiyada Zərfə Ağasiyyən qızı və İlkin Babayevdir. Və sırada bir sujetimiz olacaq. Bu sujetdə etibardan danışılacaq. İnsanların etibarından. Biz elə birinci saatdə da bu məsələyə toxunmuşduq. İnanma etibar məsələsinə. Mən əsasən də bir növ kişilərin daha çox ağzı bitəv olmaması məsələsindən də bəhs olunub. Maraqlı mövzudur. Ümumiyyətlə, fərqi yoxdur. İstər kişilər, istər qadınlar. Mən elə bilirəm ki, insan birinci növbədə öz inamını, öz etibarını heç vaxt itirməməlidir. Bunu daim qoruyub saxlamalıdır. Belə deyirlər ki, göyə deyilənə görə bir söhbət eləyim də, qoy dinləyicilər üçün də maraqlı olsun. Su, od və etibar bunlar çox möhkəm dost deymişlər və həmişə gecə gündüz bir yerdə olurmuşlar. Bir gün otururlar elə öz aralarında söhbət eləyəndə belə bir məsələ ortaya çıxır, deyirlər ki, biz necə eləyək ki, heç vaxt bir-birimizdən ayrılmayaq. Həyatda da işdir şayət birdən bir-birimizdən ayrı düşsək, onda necə taparıq bir-birimizi? Və su deyir ki, burada çətin nə var ki, hərəmiz öz nişanəmizi deyək və onunla da itib eləsək bir-birimizi axtarıb taparıq. Məsəl üçün, harada yaşıllıq gördünüz, harada təmizlik gördünüz, səliqə səhman gördünüz, bilin ki, orada mən varam. O deyir ki, harada istilik görsəz, harada hərarət görsəz, orada bilin ki, mən varam. Od oradadır. Etibara gəlir, çatır növbə, etibar fikirləşir, deyir, dostlar, siz öz nişanələrinizi dediniz, amma mənim elə bir nişanəm yoxdur ki, özümdən sonra qoyum. Siz çalışın, məni itirməyin. Əgər məni itirsəz, heç yerdə tapmayacaqsınız. Həqiqətən, insanda etibar itirmək qədər bir şey yoxdur. Ümumiyyətlə, həm başqalarına qarşı etibarı itirməmək, həm də ki, başqalarının özlərində olan o etibarı itirməmək daha məqsəd uyğundur. Çünki qarşı tərəfdən, ən azından hər hansı bir səhv adım gördüyümüz zaman qəlbimiz qırılır və hətta ola bilsin ki, bilməyərəkdən belə atılan bir addım nəticəsində belə o münasibətlərin korlanmasına gətirib çıxarır və həm insanla aramızda olan bağ da yoxa çıxır. Bu da təbii ki, dostluqların möhkəm olmamasına və yaxud da sevgilərin, yəni münasibətlərin daha da korlanmasına səbəb olan amillərdəndir. Doğrudur, tamamilə doğrudur. Elə sırada bu mövzunun damı olaraq etibarlılıq barədə sujeti hal-hazırda Şəlalə xanımın, Şəlalə Məhərdin qızının təqdimatında dinləyək. Sonrasında elə etibarım yox mahnısı səslənəcək Röyan ifasında. Elə sujetlə də belə deyim ki, bir-birini bağlayan mahnıdır. İnsan həyatda mənlən o zaman güclü olur ki, güvənə bildiyi, etibar elədiyi yaxın dostların əhatəsində olsun. Tək bir nəfərin etimadını qazanmaqla iş bitmir. Yaxşı əməl sahiblərinin dostları çox olar deyirlər. Ünsiyyətdə olduğun insana necə münasibət bəsləyirsənsə, necə hörmət qoyursansa eləcə də cavabını alırsan. Ya nifrət, ya da ki, rəğbət, hörmət qazanırsan. Bir-birini qarşılıqlı tanınma sonda etibarlı dostluğa çevrilir. Əgər o adamın özünə hörməti yoxdursa, mənfi xasiyyəti ilə daima diqqət mərkəzindədirsə, bir sözlə, bütün həyatını yalanlar üzərində qurursa, deməli, heç vaxt özünə etibarlı tərəfdaş tapa bilməz. İnsanın əsrlərdir ki, canını, malını hansı heyvana etibar etdiyi bəllidir. Və bilirik ki, tarixdən üzü bəri bir tikə çörəkləri aldığı bu heyvan qapı bacanı ona etibar edildiyi üçün elə qoruyur. Qoyun quzunu yırtıcıdan elə güdür ki, sahibinin yanında nüfuzdan düşməsin. Buna baxmayaraq, sayıqlığı əldən verməmək üçün bir dəfə yaşanılan ömür payına xələl gəlməsin deyə atalarımız belə bir sözü də qulağımıza sırğ edib. İtlə dostluq elə, çomağı əldən qoyma. Düzdür, hələ itin dostluğundan ziyan çəkənlər elə də çox olmayıb. Amma yenə də atalar, müdrik kişilər ehtiyatı igidin yaraşığı sanıblar. Kişinin kişi yanında etibarını itirməsi isə daha dəhşətdir. Var yaxşı deyil, heç mənamət körsündən, qoya parsın, çəlsən. Nə dedin? Dedim də, kişi gərək tüpürdüyünü yalamasın. Oh, kişiyə bir bağlı. Oruç. Dinçi kişidir, yalandan boş yerə banlamaz. Lənət sənə kör şeytan! Hər deyiləni adam yerinə yetirə bilməz! Adam gərək gücü çatan işi boyuna götürsün. Fərqi yoxdur, kişi olsun ya qadın. Hər ikisi etibarlı olmalı, cəmiyyəti özünü elə aparmalıdır ki, ona əmanət edilən hər şeyi göz bəbəyi kimi qorusun. Analar layiqli oğullar böyütməsə, vətən sərhədini fərsiz oğula etibar etmək olarmı? Mərd ataların cəsarətindən ibrət götürməyən oğul hansı hünər meydanında at oynada bilər?
İki sevənin saf məhəbbətindən yaranan evlad ülvi bir ailənin içərisində buğda-buğda boyatırsa, nəvazişlərlə, laylalarla oxşanırsa təbii ki, onda o da etibarlı evlad kimi böyüyəcək. Uşağının yolunda gecəsini gündüzünü qurban verən ata-anasının əziyyətini görəcək, əməyini qiymətləndirəcək. Onlara layiqli evlad olduğunu sübut edəcək ki, dost düşmən yanında əzizlərini xar etməsin. Ancaq əfsuslar ki, etibarsız insanlar da çoxalıb. Əhdinə, sözünə dönük çıxan kəslər də. Yenə atalarımızın söz dünyasından bir kəlam yadıma düşdü. Kişinin yanında baş kəsərlər. Kişi ağızdan bütöv olar. Kişi qeyrət qalasıdır. Kişi tüfürdüyünü yalamaz və s. Yaşadığımız dünyada ağzı göçək kişilərin qeybətinə də rast gəlirik. Söz gəzdirən, ara qarışdıran bədəmələrinə də. Belələri təbii ki, dostuna, yoldaşına arxa çevirər. Hətta yeri gələndə xəyanət edər. Etibarı, sədaqəti itirən insanın isə həyatda nəinki yaxın dostu. Dərdlərini bölüşdüyü, sevincinə şərik olduğu, dara düşəndə yanında, şər günündə təsəlli verən bir kimsəsi ola bilməz. Çünki zamanın ən ağır sınaqlarından keçərkən hər birimizin çətin məqamlarda dərdimizi ovunduran sədaqətli yoldaşa ehtiyacımız var. Məyər hamının etibarını qazanmaq olmazmı? Kimlə ünsiyyət qurursansa, onunla normal insani münasibətlər əsasında dil tapmaq mümkün deyilmi? Zənnimcə bu elə çətin iş deyil. Sən özün yaxşısansa, deməli, səni necə varsan, eləcə də tanıyacaqlar. Lazım olan anda etibar qazanmış olacaqsan. Həyatda oynadığın həqiqi rollar sayəsində kim olduğunu sübut edə biləcəksən və o anda etibar ediləcək şəxs olduğunu qarşı tərəfə ispatlayacaqsan. Etibar itən məqamda isə həyata qarşı inamsızlıq başlayır. Özümüzdən, özgələrdən küskünləşirik. Gəlin bir-birimizə olan gözəl hisslərimizi, təmiz niyyətlərimizi qoruyaq, pak əməllərdən uzaq düşməyək, insanın insana səmimi ehtiramını, etibarını yaşadaq.
Azərbaycan Milli Radiosunda Gəl Səhərin proqramı davam edir və 9:47-ni göstərir saatlarımız. Studiyada Zərifə Ağa Hüseyn qızı və İlkin Babayevdir. Bugün şənbə günüdür, istirahət günüdür və belə deyim ki, istirahət günündə adətən avtomobil sıxlığı az müşahidə olunur. Az olur, bəli. Amma görək hal-hazırda vəziyyət necədir yollarda? Bu barədə məlumatı bizə Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin Yol Hərəkətini İdarə etmə Şöbəsinin əməkdaşı Kamran Məlikov çatdıracaq. Kamran, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Sabahınız xeyir. Maşallah, səsin gür gəlir. Deyərsən, yaxşı belə deyim ki, həftə sonuna başlamısınız. Bəli, bəli, bəli. Kamran, etibardan söhbət elədik biz insanların etibarından, inamından. Əvvəlcə belə bir sual verim ki, özünüz etibarlı insansınız, yəni inamlı insansınız yoxsa? Mən özümdən götürəndə bəli, mən etibarlı adamam. Bəs başqalarına necə inamınız var? Çox adama özümə etibar eləmirəm ancaq. İndiki zamanda deyəsən zamanın tələbləridir bunlar. İlkin, olar mən birinci sualı verim elə Kamrana. Kamran, mən adətən bazar günlərinin aparçısıyam Gəl Səhərin proqramının. Yəni istirahət günü olduğundan səhər işə gələndə o qədər də tıxaclara düşmürəm. Amma bizim bu uşaqlar yaman şikayət eləyir tıxaclardan. Yəni səhər-səhər Gəl Səhərin proqramının aparıcıları çox ertədən çıxırlar evdən ki yoldan olan o tıxaclara tıxaclarla üzləşməsinlər, tıxaclara ilişib qalmasınlar və efirə vaxtında çatsınlar. Neyniyək, mən başa düşürəm, dövlətin inkişafı, tərəqqisi naminə onun yolları da gözəl olmalıdır. Çünki yollar insanları qovuşdurur, yollar dövlətləri qovuşdurur və burada abadlıq işləri, tikinti işləri aparılır, bunlar labüddür, lazımdır. Amma nədənsə başqa dövlətlərdən, yəni sivil dövlətlərdən fərqli olaraq bizdə hansı yollar bugün bağlanacaq, hansı yollarda tıxac olacaq? Bu barədə heç birinə mətbuatda, nə televiziyada, nə radioda məlumat verilmir. Bəlkə bunlara ilk növbədə əncam eləyək ki, insanlar gələndə yollarda tıxaclara ilişib qalmasın. Yer gəlmişən Zərif xan, mən bir müdaxilə eləmək istəyirəm ki, biz gəlsərim olaraq bu problemi daim qabardır, yəni daim ön planda dururuq. Elə Kamranla da yollardakı vəziyyəti, hansı yollarda tıxaclar var, hansı yollar bağlı olacaq, bu barədə məlumatı səhər erkəndən dinləyicilərimizin diqqətinə çatdırırıq ki, onlar alternativ yollardan istifadə etsinlər. Yəni yollardakı tıxacın baş vermə səbəblərindən biri də söylədiyiniz kimi yollarda gedən təmir tikinti işləridir. Bunlar da ki, inkişafa doğru gedən adımlardır. Bunu normal qarşılamaq lazımdır. Əgər avtomobiliniz varsa və getdiyiniz yollarda tıxac varsa öz avtomobilinizdən istifadə etməyin. Yəni alternativ belə deyim ki, nəqliyyat vasitələri var. Məsəl üçün metropolitendən istifadə edin, metrodan istifadə edə bilərsiniz, rahat bir şəkildə mənzil başına çata bilərsiniz. Bu yəni bəhanə deyil. Bunu söyləyəm əvvəldən. Kamran, buyurun. Ən son məlumatları siz çatdırın. Aydındır, çox sağ olun. Hal-hazırda biz Bakı şəhərinin mərkəzi küçələrində biz kameralar vasitəsilə nəzarət edirik. Bu saata Bakı şəhərinin mərkəzi küçələrində, ümumiyyətlə digər küçə və prospektlərdə yol ayrıcılığında nəqliyyat vasitələrinin hərəkəti normaldır. Heç bir sıxlıq, ümumi tıxac yaranan bir prospekt və yol ayrıcı yoxdur. Sadəcə olaraq nəqliyyat vasitələri intensivdir. Yəni hərəkətdə hərəkət var, amma sıxlıq və tıxac qeydiyyat alınmıyor. Bu iki qaldı səhər-səhər işə gəlməyin, o tıxaca düşməyin səbəbi, o nəinki bu televiziya və yaxud radio işçilərində, hətta bizim də biz də bu tıxaclarla və yaxud sıxlıqlarla rastlaşırıq. Müəyyən yol ayrıcıları var, yol kəsişmələri var, prospektlər var ki, orada yol təmir tikinti işləri gedir və bu səbəbdən də nəqliyyat vasitələrinin sıxlığı əmələ gəlir. Yəni bu hal-hazırda Batamdat yolu, yəni Müşvi dairəsindən Batamdat istiqamətindən Qurs qapısı dairəsi istiqamətində nəqliyyat vasitələrinin hərəkəti orada bugün üçün normal olsa da, yəni adi iş günlərində orada nəqliyyat vasitələrinin hərəkəti sıxlıq təşkil edir. Nəyə görə? Ona görə ki, orada yol təmir tikinti işləri gedir. Bəli, Mətbuat prospektinə hətta gəldiyimiz zaman da bu hadisələrlə rastlaşırıq. Bəli, Mətbuat prospektindən, Şərifzadə istiqamətindən də düşəndə, yəni bütün nəqliyyat vasitələri ki, yəni Batamdad istiqamətinə hərəkət edən nəqliyyat vasitələri ki, hamısı o istiqamətinə hərəkət edir. Ona görə orada nəqliyyat vasitələri yığışır və tıxac və yaxud da sıxlıq əmələ gəlir. Amma buna baxmayaraq yol patrul xidməti əməkdaşları orada xidmətdədirlər, yəni yolu tənzimləyirlər, müəyyən qədər sıxlığın və tıxacların qarşısına alırlar. Amma bu dəqiqə hal-hazırda Bakı şəhərində nəqliyyat vasitəsinin hərəkəti tam normaldır. Heç bir sıxlıq və qeydiyyat və tıxac qeydiyyatı alınmıyor. Yəni sürücülər istədikləri yerə təbii ki, o yollar istisna olmaqla, təmir gedən yollar istisna olmaqla digər yollardan istifadə edir. Bu saata, yəni nəqliyyat vasitəsinin hərəkəti tam normaldır. Amma indi 1 saatdan sonra, 2 saatdan sonra, 3 saatdan sonra ola bilər ki, nəqliyyat vasitələri şəhərə daxil olan nəqliyyat vasitələri çoxalsın. Burada da sıxlıq və tıxac da alına bilər, ola bilər. Yəni,
Adi haldır da, bu her gün buna rastlaşırıq onu. En kısa zamanda yəqin ki bu yolların tikintisi də başlaşacaqlar və artıq qazlandı. İşlərdir, müvəqqəti olan narahatçılıqdır. Yəni bunu sürücü də başa düşməlidir, vətəndaş da başa düşməlidir ki, yəni bu pisliyə doğru getmir ki, yəni yol təmir tikinti işləridir, yolları düzəldir. Yəni asfalt çəkilir. Normal şəkildə yəni hərəkət üçün şərait yaradılır, nəqliyyat vasitəsi hərəkəti üçün. Ona görə də çalışmalıyıq ki, bir bu müvəqqəti çətinliyə dözək. Aydın da minnətdar kəmran, təşəkkürümüzü bildiririk, işləriniz uğurlar. Və hörmətli nəyəcə hal-hazırda verilişimizi davam etdiririk. Endim bulaq başına gənc ifasından ilçin ifasında səslənəcək. Gənclərin də ötən illər mahnılarda müraciəti həqiqətən sevindirici hallardır ki, yəni ifa edirlər və yaddan çıxmağa qoymurlar o mahnıları. Bəli, həmən mahnıları gələcək nəslə eləməz gənclərimiz çatdırmalıdırlar. Amma sevmədiyimiz bir cəhət var ki, mahnıları bəzən improvizə edirlər, yəni baş tamam fərqli oxuyurlar. Onu mən də bəyənmirəm, heç cür qəbul eləmirəm. Yəni o mahnıların ki, artıq möhürü vurulub, ona yenidən əlavə əllaməliklər eləyəndə alınmır. Çünki insanlar o mahnıları əvvəlki kimi qəlblərində bişiriblər, həzm eləyiblər, yiyiblər, udublar, onların bütün qanına, canına yayılıb. Onlara indi yeniliklər, haradasa yeni o, belə deyim də, kimyəvi maddələr əlavə eləyirlər, o ərzaq məhsullarına ləzzət eləmir, o dadı olmur. Bax, onların ağzının dadı kimi, bunların da mənəviyyatının dadı ilə bir günə pozulur. Amma indi hal-hazırda improvizə olunmamış versiyada səslənəcə, endim bulaq başına Elçin Cəfərovun ifasında. Eşidik. Başına yarım çıxdı qarşıma Bəndim qulaq başına yarım çıxdı qarşıma Sevda nədir bilməzdim O da gəldi başıma Sevda nədir bilməzdim O da gəldi başıma Gəl gözəlim, gəl sevgilim Olum gözün qurbanı Gəl gözəlim, gəl sevgilim Olum gözün qurbanı Mənim azad vətənimdə sənə bənzər tayhan Mənim azad vətənimdə sənə bənzər tayhan Mahnı yarım kəsdiyimiz üçün dinləyicilərimizdən üzr istəyirik, çünki proqramımızın artıq sonuna gəlib çatırıq, sağollaşmaq vaxtıdır. Bugün isə sağollaşırıq biz sizinlə sabah Zərfə xanım və Ramiz Əzizbəylinin təqdimatında gəl səhərim saat 9-dan etibarən xidmətiniz olacaq. Sabah mövzunuz nə olacaq Zərfə xanım, bunu soruşun. Bilirsən, İlkin, bir müdrikdən soruşurlar ki, təbiətlə insan arasında fərq nədir? Həmin müdrik cavablandırır, deyir ki, təbiət onda baş verən fırtınalardan, qasırğalardan sonra gəncləşir, cavanlaşır, yenidən bərpa olur. Amma insan onun həyatında baş verən fırtına və qasırğalardan sonra məhv olur. Həqiqətən elə bəla orasındadır ki, bugünkü insan təbiəti də körləyir. Mən sabahki verilişimizə biolog, alim Dilşad Bayramovanı dəvət eləmişəm. İstəyirəm ki, qoy bu yaşıllıqların, ağacların, bağın, bəhərin xeyri haqqında insanlarımıza məlumat versin. Və çox istəyərdim ki, dinləyicilərimiz sabah 9 tamamda o verilişi qulaq asın. İnşallah saat 9-dan etibarən gəl səhərim öz veriliş axarını davam etdirəcək və Zərfə xanım, Ağar Hüseyin qızı və eyni zamanda Ramiz Əzizbəylə birgə təqdim edə proqramı dinləməyi unutmayın. Mən həftənin bazar ertəsinə qədər sağollaşıram. Bazar ertəsi istarə ilə bərabər sizə gəl səhərimdə sabahınız xeyir olsun deyəcək. Bugünlük bu qədər. Hörmətli eşidənlər, proqramın müəllif aparıcıları İlkin Babayev və Zərfə Hüseyin qızı, rejissorumuz Elnur İsmailov, baş redaktorumuz Bəxtiyar Bəxtiyarovdur. Eşidilərik. Sağlıq olsun. Sağ olun.